Sağ olun, aziz dostlar. Bugün girişte Babil Ənvarlı Adamın kitabından Qızılın 5 qaydasını öyrənəcəyik. 5 qızıl qayda deyək bunlar. İlk əvvəl videoyu keçməmişdən qabaq kanala abunə olmağı və bildirişləri açmağı unutmayın. Deməli, Qızılın 5 qızıl qaydası nədir? Kalababalında bir nəfər şəxs bizə Arkadın oğlu Numasi ile birlikte Nineve şehrinde yaşadığı bir söhbəti danışır. Deməli, Arkad Numasi'yi övladı kimi öz varisi təyin etmək üçün ona ilk olarak bir tapşırıq verir. Deməli, ona qızıl olub bir kisə və müəyyən məlumatların və məsləhətlərin yazıldığı bir cilt tablet verir və onu öz yanına uzaqlaşdırır ki, o gedib qızıl qazanmağın, pul qazanmağın yollarını öyrənsin. Belə işlə geri qayıtdıqda ona öz sərvətini buraxa bilsin. Deməli, həmin vaxtlar Babildə cavan şəxslər öz valideynlərinin yanına qalırdı ki, onların sərvətlərinə sahib ola bilsinlər, varis kimi onların sərvətlərini götürə bilsinlər. Amma Arkad bu fikirlə razı deyildi. O bildirirdi ki, əgər bir insan pul qazanmağın qaydasını bilmirsə və o qızılı qoruyub saxlaya bilmirsə, yatırım edə bilmirsə, heç vaxt qazandığı sərvəti, daha doğrusu ailəsinin ona miras kimi keçən sərvəti əlində saxlaya bilməz, tez müddətdə itirib gedər. Belə işlə Arkad qərara gəlir ki, Numasiri yanından uzaqlaşdırsın, sadəcə ona ilk yatırımları üçün qızıl versin və bu qızılı dəyərləndirə bilsin. Beləliklə, Numasir Arkadın yanından uzaqlaşır və bir çarmıha qatılıb Nineve şəhərinə yola düşür. Çarmanda iki nəfər onunla tanış olur və bildirirlər ki, Nineve şəhərində bir nəfər şəxs yaşayır və bu şəxs özü bir cüzlü bir atı var, çox cüzlü qatırbat. Həmin atı heç bir yerdən gələn at keçə bilməz. Onlar bildirirlər ki, baxmayaraq bu atı şöhrəti bir o qədər çoxdur, öz sürülərində, dəvə çadırlarında olan atlar həmin atı rahatlıqla keçə bilərlər. Onlar o at, bu atların yanında sadəcə bir qatır kimi qalır yerişlərdən. Belə işlər, normal ilk dəfə aldanır və pulunu həmin ata yatırır və belə işlər, atın məğlubiyyətdən yatırır daha doğrusu. Belə işlər, at qalib gəlir və pulu əlindən çıxmış olur. Sonradan Namazirə aydın olur ki, bu iki nəfər şəxs bütün çarpanlara belə qatılaraq başqa şəxsləri aldadırlar, onların pullarını mənimsəyirlər, eləcə də qazandıqları pulları həmin at sahibi ilə birlikdə bölürlər. Deməli, üçü birlikdə işləyirlər, eyni yerdə işləyirlər. Həm Namazir uduzur, həm Namazir kimi pulu işlətməyi bacarmayan şəxslər uduzur. Mərslərə və yarışlara pul yatıran şəxslər. Əvvəlki dərsimizdə dediyimiz kimi, mərs və at yarışlarında şans tanrısı deyil bir şey yoxdur. O, sadəcə təsadüflər nəticəsində meydana gələn qələbə ola bilər, hamısı məğlubiyyət ola bilər. Deməli, Numasir belə işlər iş pulunu itirmiş olur. Daha sonra başqa bir nəfər şəxs ona yatırım etmək üçün gözəl bir fürsət olduğunu bildirir. Bağlanmaqda olan bir dükkanı almağı və həmin dükkanlarda satılan bahalı şeyləri özlərini satacağını, gəlirləri isə birlikdə bölüşəcəyini bildirir. Amma dükkana alınan malları gətirmək üçün bu şəxs yenə də Numasiyə bildirir ki, o gedəcək Babil şəhərindən özlərinə mal gətirəcək, həmin dükkana satacaqdır. Amma yenə də arada müəyyən bir müddət keçməyə baxmayaraq, bu şəxs də, bu cavan oğlan da dediyini eləmir, Babil şəhərinə getmir, mal almır və beləliklə dükkanda olan mallar Numasirin əlində qalmış olur. O isə çox ucuz qiymətə əlindəki malları başqa bir tacirə satır, ikinci səhifəyə yol verir. Daha sonra Numasir atasının ona verdiyi cilt tableti yadına salır, həmin tableti oxumalı olduğunu fikirləşir. Tableti oxuduqda qızılın 5 qaydası ilə tanış olur. Qızılın 5 qaydası belə idi. Deməli, birinci olaraq qızımızın onda birini qorumalıydıq. İkinci olaraq qızımızı bilinçli bir insan olaraq yatırım etməliydik.
Üçüncü qayda olaraq qızıl barəsində, bədən yatırım edəcəyimiz barəsində bilinçli olmalıydıq. Yəni bilincimiz yoxdursa həmin yatırımımızı edə bilməyəcəyik. Dördüncü olaraq qızılı bilmədiyimiz halda başımız çıxmadığımız işlərə yatırmamalıydıq. Və bu barədə məlumatı olan insanlarda məlumat almadan yatırım etməməliydik. Beşinci qızıl qaydamız isə qızılımızı fırıldaq şəxslərə, hiləgərlərə əmanət etməməliydik. Onların bizə yüksək gəlir gətirən vədlərinə aldanmamalıydıq. Heç bir şəxs durduğu yerdə bir anda varlı ola bilmir. Müəyyən bir müddət keçməlidir ki, varlı ola biləsən, müəyyən bir qazanc sahib olasan və o qazanc özü sənə yenidən qazanc gətirə bilsin. Belə ki, Novmasir bu 5 qızıl qaydanı öyrənəndən sonra Ninevə şəhərinin ətrafında yetişilən hasarlarda işləyən köllərin üstünə gəlir, onlara nəzarət üçün gəlir və köllərin başında duran bir nəfərlə müəyyən dostluqlar qurur. Bir müddət keçəndən sonra isə həmin şəxsin ona verdiyi bir məlumat nəticəsində və etdiyi ortaqlıq təşkil nəticəsində pulundan pul qatmağı öyrənir. Baxmayaraq ki, o iş başda sadəcə qazandığı pulların onda birini özündə saxlayırdı, amma ilkin yatırım etmək üçün pul qazanmışdı. Bu şəxs ona bildirir ki, Numasirə bildirir ki, Ninevə şəhərin ətrafında tikilmiş hasarların bir neçə yerdə girişi olacaq və həmin girişlər üçün bura dəmir, bronz, bürünc və s. metallar gətiriləcəkdir. Bu metallar isə həmin yerdə yoxdur və uzaqdan gətiriləcək. Dənizin o bir tərəfindən gətiriləcək və onlar birlikdə bu dəmiri gətirə bilərlər və kral həmin dəmirləri axtardıqda məhz onlara müraciət edəcək belə işlədə onlar bu dəmiri krala satacaqlar, oradan gəlir əldə etmiş olacaqlar. Onların bu planı baş tutur. Ən azından bildirmişdi ki, əgər dəmiri krala sata bilməsəydilər, yenə də əllərində kifayət qədər metal olduğu üçün onu metal işi ilə maşınlar şəxslərə, dəmirçilərə və s. sıxa bilərlər ki, belə də pulları qazanmış olarlar. Amma ümumiyyətdə planları başlamış olur, kral onlardan bu dəmiri alıb qapıları düzəltdirir. Belə işlə onlar iş yatırımlarını qazanmış olurlar. Daha sonra Novmasir yatırımlarını davam elətdirir, başqa yönlərdə, başqa sahələrdə yatırım etmiş olur. Novmasir bunların hamısını arkada 10 il sonra danışır, evdən çıxdıqdan, çıxıb qayıtdıqdan sonra, yəni 10 il ərzində baş vermişdir bunlar. Novmasir hamısını danışandan sonra arka təqibində arxan olur ki, Novmasir onun gələcəkdə işlərini davam etdirə biləcək bir övlad halına gəlir. O, artıq qızıl barəsində məlumatdır. Deməli, Qalabaq bizə qızılın 5 bu qaydasını bizə edir, necə olduğunu başa salır. Bildirir ki, qızılın birinci qaydası, onda birini özündə saxlamaq və onda birini yatırım etmək. Deyir ki, əgər qızılımızın hər onda birini özümüzə saxlasa və düzgün yatırım etsək, o qızıl bizə pul gətirmək üçün səy göstərdi. Qızıl bir növ bizim dostumuz olmuş olacaq. O həmişə onda bir hissələrimiz bizə məqbul yatırımlar yatırıb gətirmiş olacaq. Məqbul qiymətlərlə başqa qızıllar, başqa gümüşlər, başqa pullar yatırır. İkinci qızıl qaydamızda isə deyilirdi ki, qızılımızı bilinçli bir adam olaraq istifadə edək. Necə ki, arkadın özü qızılını daha sonra qazandığı qızıl, bu dəftərxanadan gedir söhbət, orada qazandığı qızılı Ağaraqlı dəmir ustasını vermişdi, dəmir ustası onu gəlir gətirirdi. Bu, arkadın məlumatda olmağı ilə əlaqədar idi. Bilinçli bir insan olaraq istifadə etməyə ilə pulu, bilinçli insan kimi istifadə etməyə ilə əlaqədar idi. Biz də həmçinin qazandığımız pulları, qızıllarımızı bilinçli bir insan olaraq istifadə etməliyik. Üçüncü qızıl qaydamızda deyirik ki, qızıl onu işlətməyə bacar insanların əllərində daha da artıb çoxalmağa başlayacaqdır və həmin şəxslərin əlindən çıxmayacaqdır. Əgər qızıl barəsində bilindi isə, onu işlətməyə bacarılırsa, bu daim bizim əlimizdə qalacaq və bizə məqbul qiymətlər, məqbul pullar qazandıra biləcək. Əgər bu barədə məlumatımız yoxdursa, qızıl bizə pul qazandıra bilməyəcək. Dördüncü qaydamızda deyilirdi ki, bilmədiyimiz, başa düşmədiyimiz işlərə yatırım ediriksə
və həmçinin bu işlər barəsində başa çıxan insanlardan məlumat almadan yatırım ediriksə, bu pullar yenə bizim əlimizdə qalmayacaq. Onlar bizim əlimizdən tez müddətdə çıxıb gedəcəklər. Əgər əlimizdə kifayət qədər bir pul varsa və həmin pulu necə işləyəcəyimizi bilmiriksə, bilmədiyimiz sahələrə yatırım ediriksə, araşdırmırıqsa, öyrənmiriksə, əlimizdəki pul heç zaman bizim olmayacaq. Onlara zərər atacaq, davamlı olaraq zərər etmiş olacaq. Və əgər anladığımız işlər barəsində yatırım ediriksə və həmin işləri anlayan şəxslərdən daimi olaraq, məlumat alaraq yatırım ediriksə, bu dəfə qazandığımız pullar bizə məqbul yatırımlar, məqbul gəlirlər gətirmiş olacaqdır. Digər ən sonuncu, 5-ci qızıl qaydamız isə həyatda həmişə yerdə saxlamalı olduğumuz ən böyük qızıl qaydadır. Deməli, pulumuzu fırıldaq və hiləgər insanlara həvalə etməyəcəyik, mərc oyunlarına, at yarışlarına yatırmayacaq. Bizim həmişə rastlaşdığımız ən böyük problem əlbəttə ki, fırıldaq və hiləgər insanlardır. Pulumuzu həmişə digər özün bilən kimi adlandıran şəxslərə həvalə edirik və onların bizə gələcəkdə yatırımlarımızdan pul gətirəcəyini gətirəcək yalanlar adlanırıq. Onlar isə bizim əlimizdən aldıqları pulları oradan götürüb çıxırlar, başqa işlər gəlirlər onların başına, itiririk və beləliklə bizim iş sərmayəmiz əlimizdən çıxırlar. Daha sonraki qazanlarımız da onun nəticəsində negativ istiqamətdə yönlənmiş ola bilir və biz öyrənməməyə davam edirik. Bizə dərs olmamağa davam edirik. Hiləcə və fırıldaq insanlara pul həvalə etməyimiz bizə dərs olmur. Deməli, pulumuzu bilməyən, pul barəsində məlumat olmayan hiləcə və fırıldaq insanlara yatırmırıq məhzlərə və at yarışlarına, bir şəhərin üstün at yarışları, indiki dövrdə isə artıq bu minlərlə bu tür yollar, bunlara yatırmırıq, pulumuzu bu tür istifadə etmirik. Bu, qızılın 5 qızıl qaydası idi. Bu qaydaları riayət etdiyimiz müddətcə qızıl qazanmağı, onu saxlamağı, inkar etdirməyi, puldan pul gətirməyi, öyrənəcəyi. Hələlik növbəti dərsdə görüşəyik.